Mən Əliyevan Ərmin, 22 yaşım var. 6-cı sinifdən bəri görməyimdə problem yaşayıram. Bir gözüm -4.5, digər gözüm isə -5 dərəcədə zəiflik var idi. İxtisasım proqramlaşdırma kompüterlə bağlı olduğu üçün günümün demək olar ki, bütün saatlarını kompüter arxasında keçirirəm. Dünənlərim göçən doktor mənə əməliyyat etdi. Artıq görməyimdə heç bir problem yaşamıram. Əməliyyat da çox qısa müddət ərzində baş verdi. Əməliyyatdan sonra da mən ətrafı 100% dərəcədə artıq görürəm. Hər kəsə göçən doktoru məsləhət görürəm. Gəlin görməyimizdəki bütün problemlər aradan qaldırılsın.